Deyirlər, həyat bir oyundur. Lap elə şahmatın özü kimi ustalıqla oynanması lazım olan bir zəka oyunu. Deyirlər, hər oyunun bir qaydası, bir qazananı və bir itirəni var. O, həyatda da, şahmatda da öz rolunu şərəflə, qürurla oynadı və başa vurdu. Son ana qədər Azərbaycan naminə qələbələr qazandı. Dünya şöhrətli şahmatçı, beynəlxalq qrasmeyster, FIDE-nin Qran Prisinin qalibi, Avropa çempionu Vüqar Həşimov. Həşimov 1986-cı ildə Bakı şəhərində anadan olub. Hələ 6 yaşında atası ona şahmatı öyrədir. Elə o zamandan da şahmat taxtası Vüqarın ömürlük sirdaşı olur. Onun sevincinin, ən xoşbəxt anlarının, kədərinin, ideyalarının, düşüncələrinin, hətta xəyallarının, bir sözlə, qalibiyyətlərinin və məğlubiyyətlərinin şahidinə çevrilir. Biz yaş qruplarında eyni oynayırdıq. 20 il biz... Yəni, şahmat taxtası arxasında həm ümumi həyatda dost idik, həm də rəqib idik, belə deyək. Şəkidə axtop yarışması var idi, o Bakını təmsil edirdim, mən Sumqayı təmsil edirdim. Və artıq o vaxtlar biz öz yaşlarımızda ən güclüləri idi Azərbaycanda. Və ilk oyunumuzu biz Vüqar ilə biz oynayanda Vüqar heçsə təklif elədi. Vüqar ilə ikimiz heçsə hazırlaşdıq, gedək dondurma yiyək. Yəni biz oyunu iç bizim qarşılaşmamızı mən hazır xatırlayıram ki, tez oyunu qutardıq və getdik. O qədər çox dondurma idi ki, hətta mən xəstələnmişdim və növbəti oyunları oynamağa çətinlik çəkirdim. Yəni biz şahmat yenə deyirəm, biz şahmatdan öncə biz şahmatçılar çox yaxın dost idik. Yəni bir-birimizi irəliyə, yəni canlandırırdıq. Biz Azərbaycanda yox, əsasən Azərbaycan qırağında nəticə göstərməyə çalışırdıq. Vüqar hələ uşaq olarkən qeyri-adi istedadı ilə şahmat aləmində mütəxəssislərin diqqətini özünə çəkir. İlk uğurlarını vətənində qazanmağa başlayan balaca Vüqar şahmatda böyük sürətlə irəliləyir. Artıq 10 yaşında İspaniyada gənc şahmatçılar arasında keçirilən çempionatda gümüş medala layiq görülür. Onun uğurlarını diqqətlə izləyən ümummilli lider Heydər Əliyev hələ 11 yaşında Vüqar Həşimovu digər şahmatçılarla birgə qəbul edir. Bu görüşdən sonra şahmatçılara dövlət dəstəyi göstərilir. 1998-ci ildə Ulu Öndərimiz Vüqarı bir istedadlı şahmatçı kimi Teymur Əcəbovuna ilk dəfə onları qəbul elədi və onlara xüsusi yəni inkişafı üçün sərəncam verdi. Onların onda 10-11 yaşları var idi. Ondan sonra həmin il ilə ikinci dəfə qəbul oldu. Burada artıq yəni Teymur, Vüqar, Rauf Qədir 4 nəfər onda da yenə də yeni bir sərəncam oldu və onların inkişafı üçün bax belə bir addım atıldı. Tezliklə Vüqar beynəlxalq usta, beynəlxalq qrasmeyster adına layiq görüldü və artıq bir gənc kimi bu artıq dünyada məşhur olmağa başladı. Və bu illərdə Vüqarın deməli çox ciddi işləməsi sayəsində, çox belə, biz şahmat belə oyundur ki, istedad olan yerdə mütləq işgüzarlıq da lazımdır. Əgər şahmatçı, gənc şahmatçı işləməsə, o istedad, çox istedadlar olub şahmatda, ümumiyyətlə başqa sahələrdə də onun işgüzarlığından çox şey asıldı. Onun əməyindən çox şey asıldı. Və xoşbəxtlikdən Vüqar və onun valideynləri bu cəhətə çox fikir verirdilər və ona görə də Vüqarın belə bir güclü dünyanın güclü şahmatçı kimi yetişməsi üçün onlar əlindən gələni eləyirdilər. Qələbə dolu illər bir-birini əvəzləyir. QT çempionatının kubokunu qazanan gənc Vüqarı və onun komanda yoldaşlarını Prezident İlham Əliyev qəbul edir. Digər qrasmeysterlərlə yanaşı Vüqar Həşimova dövlət dəstəyi artır. Onların beynəlxalq yarışlarda iştirakı üçün şərait daha da gücləndirilir. Tez bir zamanda beynəlxalq qrasmeyster adı alması onu göstərirdi ki, Vüqar doğrudan da artıq dünyada bir tanınmış gənc şahmatçıdır və tezliklə o dünyanın elit şahmatçıları sırasına daxil oldu.
O, fantastik istedada malik bir şahmatçı idi. Hətta mən deyərdim ki, onun oyun üslubunu qiymətləndirmək o qədər də asan deyil. Vüqarın istedadı bənzərsiz idi. Mən onu 1996-cı ildən tanıyırdım. Balaca bir oğlan idi. Hələ o zamandan onun böyük perspektivlərə malik şahmatçı kimi qiymətləndirirdilər. Şahmat aləmi çox kiçik bir aləmdir. Biz hamımız bilirdik ki, onun sağlamlığında ciddi problemlər var. Bütün bu illər ərzində xəstəliklə mübarizə apardı, əməliyyatlar keçirdi. Ancaq o yenidən şahmata qayıtdıqda hamı çox sevindi. Vüqarın qayıdışı isə çox uğurlu oldu. Onun istedadı gündən günə inkişaf edirdi. Kim bilir, əgər o dünyasını belə tez dəyişməsəydi, daha nələrə nail olardı. Amma Vüqar Azərbaycan şahmatında, belə deyim, ilk şahmatçılardan olmuşdu ki, Avropa Dünya Çempionatında medal qazanmağa başlamışdı. Vüqarın həyatı çox uzun zamandan bəri çətinliklərlə, yəni ki, bəzi-bəzi problemlərlə üzləşib, onun hətta heç ki, çox az insan inana bilərdi ki, o belə güclü bir şahmatçı ola bilərdi. Yəni, insan bu qədər böyük problemlərlə bu cür güclü şahmatçı olmağı biraz inandırıcı deyildi. Vüqar dünyanın onluğuna düşmüşdü. Vüqar dünyanın 6 nömrəli şahmatçısı olmuşdu. Vüqar Grand Prix-nin qalibi olmuşdu. Yəni, Vüqar yəni, o qədər super turnirlərdə, o qədər dünyanın ən yaxşı şahmatçıları üzərində o qədər gözəl qalibiyyətləri var idi ki, yəni, bütün şahmatçılar əlbəttə, yəni bir sözün xarici mətbuatda çox qəribə ona bir ləqəb qoymuşlar, onun azından şahmatın əcdası deyirdilər. Yəni ki, elə vəziyyətlərdə, elə anlarda qalib gəlirdi ki, çox adamlar o vəziyyəti heç oynamaz. Vüqar istedadlı olmaqla yanaşı həm də çox zəhmətkeş idi. O, heç zaman səhhətində olan problemləri bəhanə gətirməzdi. Hər zaman çox böyük həyat eşqi ilə yalnız irəliyə baxardı. İnanılmaz dərəcədə güclü olan intuisiyası ilə fərqlənən və şahmat oyununun ən dərin sirlərinə vaqif olan Həşimov hər zaman qələbələrə, qalibiyyətlərə doğru can atırdı. 1995, 1996, 1998-ci illərdə Azərbaycan çempionu titulunu qazanır. 1999-cu ildə beynəlxalq şahmat ustası adına layiq görülür. 2002-ci ildə isə o artıq beynəlxalq qrasmeister idi. Bir dəfə olimpiyadada bizim şahmatçılarımızla birgə oldum. Maçlardan biri idi komandaların və Vüqar özünü çox pis hiss elədi. Mən indiyə kimi bu hadisə yadımdadır. Hiss elədi, demək olar ki, özündən getdi, özünü itirdi. Hamımız başına yığıldıq. Bir müddətdən sonra özünə gəldi, amma təsəvvür eləməzsiniz. Yəni, elə ağır vəziyyətdən sonra durdu, yenə şahmat taxtasının arxasına oturdu. Onda mən Vüqarı bir daha özümdə kəşf elədim ki, burada bir neçə keyfiyyətlər özünü göstərdi. Həm vətənpərvərlik, həm o, belə deyək də, bu idmançı keyfiyyətləri və həm də bir mərdlik, belə deyərdim də. O ağır vəziyyətə baxmayaraq, o oturdu, oyunu davam etdirdi və qalib də gəldi. 2011-ci ildə artıq Avropa çempionatında oynayanda belə bir an oldu. Vüqar, biz Fransa milli komandasında turnirin lideri idik. Birdən məhz o anlar başladı bəlli olmağa ki, Vüqarın çox böyük, oyun zamanı çox pis eləməyə başladı özü. Və halı çox pis dəyişdi və məcbur oldu oyun dayansın Vüqarın oyunu. Bizə də şahmatda əslində oyun dayandırılmaq deyilən bir şey yox. Çünki saatla oynadığımız üçün vaxt gedir. Oyun dayandırıldı, artıq Vüqarın ilk köməklər olundu və başa düşüldü ki, Vüqarın vəziyyəti çox da yaxşı deyil və biz milli komanda olaraq Fransa milli komandasından 4 löfədə oynayırıq, 4 şahmatçı, 4 şahmatçı qarşı heçə təkif elədik. Biz getdik komanda şəklində Vüqarın, əlbəttə Vüqarın otağına başladıq məsləhətlə verməyə ki, Vüqar, biz sən azdan şahmatın olsa da çox yəni, işlər görmüşsən, azdan şahmatın həqiqətən çox dəyərli bir insansın. Amma biz çox istəyərdik ki, təşkil edəyərdik, siz oynamayasan artıq. Vüqar kapitanın sözünə, baş məşqçisinin sözünə, heç kimin sözünə qulaq asmadan dedim, mən sona qədər oynayacağım. Hətta yəni ki, baxmayaraq ki, o həkimlər dedilər ki, orada olmaz, oynamasın, bu insan istirahat eləməli. Biz onunla danışa bilmədik, biz ondan mübarizə apara bilmədik ki, o oyunu dayandıraq istirahat eləsin. Əslində, o istirahat eləyə bilərdi. Amma yəni, o sona qədər mübarizə aparmağa başladı. Oynadı, oynadı, oynadı.
Bəlkə də yəni ki, hər gün daha da pisləşirdi vəziyyət. Daha da pis olurdu. Amma o qədər kömək idi. Ondan sonra ki, o qələbələr o qədər kömək. Yəni azdan ikinci dəfə az qalmışdı Avropa çempionu olsun. Sadəcə biz o turnirdə ikinci yer çıxdıq. Biz bəxtimiz gətirmədi. Amma Vüqar olmasaydı 2 yox 3-cü yerdə çıxamayacaqdı artıq orada. Çünki o qazandı, elə vacib qələbələr qazandı ondan sonra. Yəni biraz qəribə gələn odur ki, yəni ki, bu qədər şahmatı sevmək. Azərbaycan milli komandasının ən güclü oyunçularından birinə çevrilən Vüqar bu komandanın daha iki güclü oyunçusu ilə Şəhriyar Məmmədyarov və Teymur Rəcəbovla birgə dəfələrlə beynəlxalq komanda yarışlarında Azərbaycanı qızıl medala iddiaçı edir. Gənc şahmatçı 2002, 2004, 2006 və 2008-ci il şahmat olimpiadalarında yüksək nəticələr göstərir. Vüqar 7 il ərzində 2008-ci ilə qədər səhhətində olan problemlərlə bağlı yarışlara ciddi şəkildə hazırlaşa bilmir. Amma heç kəsin gözləmədiyi bir halda o, möhtəşəm bir qələbəyə imza atır. 2008-ci ildə FIDE-nin Azərbaycanda Bakıda 19-cu kateqoriyadan olan 14 beynəlxalq qrasmeysterin iştirakı ilə keçirilən mötəbər Qran Pri yarışında qalib olur. Bu yarışda Svidler, Kamski, Grishuk kimi dünyanın ən güclü oyunçularını məğlub edən gənc Vüqar keçirdiyi heç bir görüşdə məğlub olmur. 2008-ci ildə Bakıda FIDE ilk yarış yəni keçirdi. İlk dedikdə ilk dəfə idi FIDE Grand Prix yarışını öz təqviminə salmışdı. Və ilk Grand Prix yarışında Bakıda start götürdü. Bu turnirdə bizdən iki şahmatçı artıq əmsalına görə düşmüşdü. Bu Şəhriyar Məmmədyarov və Teymur Rəcəbov idi. Və üçüncü şahmatçının da əgər ev sahibi, deməli biz indi Azərbaycan ev sahibi kimi biz orada o turniri götürdüyümüzə görə bir yer əlavə yerdə verdilər bizə. Və aydın məsələdir ki, orada mütləq Vüqar oynamalı idi. Vüqar artıq tanınmış şahmatçı idi. Əmsalına görə bu turnirin içərisində olan şahmatçıların arasında Vüqar heç də favoritlər arasında deyildi. Yəni orada bu indiki dünya çempionu Karlsson oynayırdı. Ondan sonra o vaxtları Grishuk, Kalev çox güclü şahmatçılar oynayırdılar. Və bu yəni qaliblər sırasında mütəxəssislər olaraq Vüqarın adını çəkmirdilər. Vüqar o turnirdə sübut elədi ki, bu dünyanın ən güclü şahmatçılarından biridir. Vüqar indiki dünya çempionu Karlsson'la birinci-ikinci yeri bölüşdürdü. Bu heç kim gözlənmirdi. Bu turnir başa çatdıqdan sonra artıq bütün dünya şahmat ictimaiyyəti, şahmat mütəxəssisləri Vüqarı dedilər ki, Vüqar artıq şahmata deməli, dünya çempionu uğrunda olan mübarizədə Vüqar mütləq gələcəkdə iştirak edəcək. 2009-cu il isə Vüqarın bioqrafiyasında ən uğurlu illərdən biri oldu. Onun Serbiyanın Novi Sad şəhərində Şah Y6 gedişi dünyanın, eləcə də Azərbaycanın şahmat tarixinə qızıl hərflərlə yazıldı. Beynəlxalq Avropa çempionatında həlledici qalibiyyəti komandanın hesabına məhz o gətirdi. Cəmi 23 yaşı olan Həşimov o zaman şahmatda Azərbaycan komanda şəklində qələbə qazana bilmir fikrini alt-üst etdi. Bizim Avropa çempionu olduğumuz il azdan tarixinə qızıl hərflərlə yazılan gündür. 2009-cu ildə Azərbaycan Avropa çempionu olanda artıq biz əlimiz üzmüşdük. Biz Avropa çempionu olacağına inanmırdıq o anda. Çünki Vüqarın vəziyyəti tam heçcə idi. Amma Vüqar sonra qədər mübarizə apardı və Hollandiya milli komandasında o şahmatçıya qalib gəldi və ondan Azərbaycan milli komandası Hollandiyaya qalib gəldiyi üçün Avropa çempionu oldu. Böyük bir gün idi. Mənim şəxsən mənim həyatımda olan ən parlaq günlərdən, ən parlaq anlardan biri idi. Son turda çox gərgin bir vəziyyət yaranmışdı. Azərbaycanın çempion olub-olmaması taleyi deməli Vüqarın əlində idi. Və komanda oyunda belə bir prinsip var. Şahmatda bütün taxtalarda o perspektivlər qiymətləndiriləndə biz gördük ki, ən ciddi perspektiv o Vüqardadır. Təbii ki, komanda prinsipi ilə uşaqlar deməli heç-heçiyə razılaşmalı oldular. Yəqin ki, görüntüləri görmüsünüz, böyük bir salondur, idman salonudur. Kiçik bir şahmat daskası və təxminən 250-300 adam Vüqarın və onun rəqibinin ətrafına toplaşır və hamı gözləyir ki, bu oyunun nəticələrinə görə yeni qitə çempionu elan olunacaqdır. Vüqar
Çox böyük iradə nümayiş elətdirdi orada. Çox böyük iradə. Artıq oyunun sonunda mənim yanımda çox məşhur şahmatçılar dayanmışdılar. Hətta vaxt elə Lyubomir Lyubovich adlı bir şahmatçı var, məşhur Yugoslav şahmatçıdır o. Hətta o inanmırdı ki, yuxarı üstünlüyünü realizə edə bilər. Mən deyəcəm, Elman, yox, heç-heçədir, görünür ki, gümüş meydandan. Dedim, yox, Vüqar olacaq. Mən bilirəm ki, Vüqar olacaqdır. Və doğrudan da Vüqar daha çox iradə ilə, yəni şahmat və birisi də çox sonluqlar var orada. Artıq standart nəticələr bilinir. Vüqar sübut elədi ki, bunlar ekspertlərinin fikirlərini o təksib elədi. Axtardı. O ən optimal gedişlər də etüd gedişləri ilə oyunu xilas elədi və oyunda qələbə çaldı və o sevinci siz görmüşsünüz, onun özünün sevinci, bizim sevincimiz. Çünki Azərbaycan sübut elədi ki, qitə çempionudur və cənab prezidentimizin məşhur sözlərini mən xatırlatmaq istəyirəm ki, idmanın bütün növlərində qələbə çalmaq bizim üçün çox əhəmiyyətlidir, çox önəmlidir, amma dünyanın ən ağıllı, müdrik, intellektual bir növ olan şahmatda qələbə çalmaq Azərbaycan xalqının qədimliyini, dərinliyini, onun intellektual potensialını üzə çıxardır. Məhz Vüqar bu qələbəsi ilə məhz Azərbaycan xalqı məhz belə bir xalq olduğunu dərin tarixə, mədəniyyətə və çox böyük intellektual potensiala malik olduğu bunu sübut eləməyə ehtiyac yoxdur, amma o bunu qeyd elədi, bir daha onun altından xətt çəkdim. O anları sadəcə yaşamaq lazımdır. Mən inanmıram ki, o anlardan bir də nağısı yaşaya bilim, o anlar kifayədir. Biz var o anlar, indi yüz minlərlə insan internetdə də onu izləyir. Çox inanılmaz dərəcədə, yəni sevinc bəxş elədi. Belə bir fikir var idi ki, Azərbaycan komanda kimi cəm şəkildə oynaya bilmir. Yəni doğrudan da belədir, çünki nəticələrimiz yox idi. Yəni biz də öz komanda olaraq yəni çox gözəl başa düşürdük ki, bir-birimiz yəni çox gözəl ünsiyyətdəyik, çox güclü komandayıq. Yəni bunu hamısını biz başa düşürdük və belə bir fikri, yəni onun yanlış olduğunu yəni təsdiqləmək istəyirdik, göstərmək istəyirdik. Və öz gücümüzə də inanırdıq. Mən sizə bildirim ki, birinci üçlüyə düşmək ümumiyyətlə komandanın üzvləri artıq hesab edirdilər ki, yəni ki 100%-dir. Yəni üçlükdə olmamız, yəni o qədər adi bir iş olar. Yəni həm ikinci, həm üçüncü yerə çıxsaydıq düzdür. Yəni ki, hansısa yəni üçlükdə olduğumuza görə biraz sevinərdik, amma o qədər yox. Yəni bunu bir adi hal kimi də yəni qədəmə verərdik ki, yəni düşməli idik. Amma çempion olmaq sözsüz ki, birinci məqsədimiz idi. Və turnir də yəni doğrudan da çox yəni ağır ki, gərgin keçdi bizim üçün. Çünki biz orada olan bütün güclü komandalara qarşı oynayan yeganə komanda biz olduq. Çünki ilk turdan sona qədər biz birinci yerdə yəni ya bölürdük, yəni tək gedirdik. Yəni həmişə birinci yerdən yəni, heç zaman buraxmadıq və sonda da mənə gəlir, yəni layiq olduğumuz qələbəni qazandıq. 2009-cu ildə Avropa çempionu adını qazanan Həşimov həmçinin müstəqil oyunlarda da böyük uğurlara imza atır. 2008-ci ildə Fransada, 2010-2011-ci illərdə İtaliyada keçirilən turnirlərin qalibi olur. Vüqar 2009-cu ildə dünya reytingində 6-cı yerə yüksəlir. FIDE reytingində ən güclülər arasında olan gənc şahmatçının əsas hədəfi şahmat tacını Azərbaycana qaytarmaq idi. Dünya çempionu olmadı Vüqar, amma Vüqarın iştirak etdiyi elə yarışlar və qalib gəldiyi elə yarışlar var ki, bu şahmat aləmində, idman aləmində bunu daha yaxşı bilirlər. Yəni, dünya çempionatına bərabər tutulan bir beynəlxalq turnirlərin qalibi oldu. 2007-də Avropa çempionatında biz bürünc medal aldıq. 2009-da yenə Vüqarla qızıl medal aldıq. 2011-də yenə Vüqarla biz gümüş medal aldıq. Bax belə, bunların hamısını biz, mən hər dəfə deyirəm ki, Vüqar olan komanda mütləq medalla ölkəmizə qayıdır. Bu aydın məsələdir. Мне я помню, запомнилась партия, вот, которую он выиграл. Həşimovun oynadığı partiyalardan birini mən heç zaman unutmayacağam. Bu partiya 18 gedişdən ibarət idi. 18 gediş heç nədir. Bu çox sürətli qalibiyyətdir. Özü də adi, zəif əsəbləri olan bir şahmatçı deyil, çox yüksək kateqoriyadan olan Grassmeister, dünya tacına iddialı olan Boris Gelfand da qalib gəldi. Bu Vüqarın dəsti xətti idi. O bütün mövqelərdə gizli resursları tapa bilirdi. Belə bir şahmatçıya ani bir zamanda qalib gəlmək üçün xüsusi istedada malik olmaq lazımdır. Чтобы такого шахматиста так быстро обыграть, это действительно нужен какой-то особенный талант.
Həyat müvəffəqiyyətlərlə, məğlubiyyətlərlə doludur. Elə onu zənginləşdirən, dəyərli edən də budur. 2010-cu ildə uğursuzluqlar, problemlər, anlaşılmazlıqlar və haqsızlıqlar Vüqarı qara-bağara izləməyə başlayır. Həmin ilə o şahmat olimpiadasında iştirak edən yığma komandanın heyətinə dəvət edilmir. Bu Vüqarı çox sarsıdır. 2010-da iştirak edəməmək, biz orada deməli, məşqi ilə, baş məşqi ilə biraz Çində ondan qabaq dünya çempionatında münaqişə olmuşdu belə. Məsələn, o Tukmakov idi, onda baş məşqi, Pekində keçirilən dünya çempionatında. Və orada bilirsiniz, belə anlar vardı ki, komandada, əgər oyunçu özünü hiss edir, oyuna hazır döysə, onu məcburən buraxmaq olmaz. Vüqar dedi ki, mən bu oyunda Pekində olan hadisən məndir. Ondan əvvəl də mən xatırlayacağım. Vüqar dedi ki, mən bu oyuna hazır deyiləm də. Bu oyunda mən oynamaq istəmirəm. Amma məcbur elədi onu oynasın. Belə bir konflikt yaranmışdı Tukmakovla. Ondan sonra o konflikt də biraz uzandı. Bir dəfə də Türkiyədə, Bursa'da olmuşdu. Onda da Zurab Azmay Paraşvili bizim baş məşqimiz. Və o Misirlə oyunda Vüqar dedi ki, mən oynamıram, mən hazır deyiləm bu oyuna, istəmirəm oynamaq, özüm istəyirəm. Amma baş məşqçi dedi ki, sən oynamalısın mütləq. Oynada nəticəsi deməyir, Vüqar uduzdu. Deməli, Vüqar düz deyildi də, deyildi ki, mən bu oyuna hazır deyiləm. Məşqçidən yaxşı özünü hiss edir. Ona görə də, bax, ondan sonra konflikt yarandı orada. Yəni, deyir ki, mən hazır deyirəm, mən niyə bıraqsam oynadı? Belə hadisələr çox olur. Hər bir profesional şahmatçı tarixində belə bir anlar olur ki, anlaşılmamazlıq anları. Və məhz Vüqarın anlaşılmamazlıq anları düşdü 2010-cu ilə. Məhz 2009 yox, 2010-cu ilə. 2010-cu ildə də Olimpiya söhbətindən qabaq olan söhbət idi. Bu sadəcə milli komandanın tərkibində, komandası dünya çempionatında Türkiyənin Bursa şəhərində olan birincilikdə çox inanılmaz dərəcədə anlaşılmamazlıqlar baş verdi. Bu milli komandanın baş məşqçisi Zurab Azman Paraşvili, Vüqar Həşimov və bəzi komandanın hətta orada Rauf Məmmədov da çəkilən Qədir Hüseynov da biraz anlaşılmamazlıq oldu kapitanların. Belə deyim, məşqçi hansısa bir oyuncunu oyuna qoyur, oyuncu istəmir oynamaq, məşqçi oyuncunu oyuna qoyur, məşqçi qoyduğu oyuncusu gəlib oyunu məğlub olur. Və burada bəzi anlaşılmamazlıq başladı. Mən fikirləşirdim ki, o dünya çempionatında biz əlbəttə çox böyük şansımız var idi ki, yaxşı yer tutaq. Çünki biz Avropa çempionu kimi 2009-70 deyirək, 2010-cu ildə yanvar ayında. Cəmi 3 ay, 4 ayın söhbəti idi biz Avropa çempionundan sonra, biz orada oynamayıq. Siz ki, Vüqarsız bizim komanda oraya gedəndə elə bir ki, aid məsələ idi ki, Vüqarsız biz orada yaxşı oynayacağımıza, yer tutacağımıza çox az şans var idi və onu hamı yaxşı başa düşürdü. Komandanın liderlərinin biri yoxdur. Vüqarın o olimpiyada oynanılması 80% məhz 2010-cu ilin başlanğıcının yanvar ayındakı Bursa Dünya Çempionatında şahmatçılarla milli komandanın kapitanı olaq ki, Zurab Azman Paraşvili arasında olan anlaşılmamazlıq oldu. Və o turnirdən sonra bildiyiniz kimi, yəni ki, demək olar ki, Zurab Azman Paraşvili milli komandadan uzaqlaşdırıldı. Kapitanlıq adı alındı və sadəcə olaraq itirən Azan şahmatı oldu ki, Vüqar Həşimov Azan milli komandası tərkibində gedib oynaya bilmədi. Ola bilər hansı anlaşılmazlıqlar olmuşdu, problemlər olmuşdu, amma Vüqarın həmişə düz addım atdığına mən inanıram. Çünki bilirsiniz, Vüqarın gözəl xüsusiyyətlərindən biri vətənpərvərliyi idi. O komandaya, belə deyək də, o digər insanlara qarşı hörmət hissi idi. Bu hisslər onda həmişə olub və bu hisslərin yüksək olması ona heç vaxt imkan verməzdi ki, hansısa bir səhv addım atsın. Bütün bunlar onun səhhətindəki problemlərin bir qədər də artmasına səbəb olsa da, gənc şahmatçı heç də ruhdan düşmür. Əgər ruhdan düşsəydi, ondan sonra böyük uğurları oldu. Yəni, o uğurlar özü üçün deyil idi ki. Həmin qazandığı uğurlar hamısı Azərbaycan üçün idi, Azərbaycan şahmatı üçün idi birinci növbədə. Vüqar bir daha hər kəsə sübut edir ki, o çox güclü bir insandır. Beləliklə, Həşimov 2011-ci ildə yenidən şahmat dünyasına bir qalib kimi qayıdır. O, 1958-ci ildən İtaliyada müntəzəm olaraq keçirilən Reggio Emilio şahmat turnirinin qalibi olur.
İtalyan Reggio Emilia şəhərində keçirilən yarışda orada İspanyanın bir nömrəsi var idi, Vallejo. O Vüqarı qabaqlayırdı və Vüqarı mütləq lazım idi qaraq figurlarla onu məğlub etmək. Vüqar da öz oynadığın debütə getməmişdi, çünki orada yəni rəqibi hazırlaşıb heç-heç eləmək istəyərdi ax figurlarla. Ona görə Vüqar qeyri-adi bir debüt oynayıb, rəqibini belə deyək, çətin bir oyuna aparmışdı və orada məğlub etmişdi. Və bu da onu göstərir ki, Vüqar doğrudan hər bir figurlarla, ağlar olsun, qaralar olsun, rəqibi məğlub etməyə qadir idi. Vüqarın hər kəsdən çox fərqli, maraqlı oyun üslubu var idi. Dünyanın məşhur qrasmeysterləri onu soyuqqanlı oyunçu kimi xatırlayırlar. Həşimov oyuna soyuq başla start verər, qələbə üçün bütün fikrini cəmləyər, gözlənilməz gedişlər edərdi. Vüqar həm də risk etməyi də sevərdi. Bəzi şahmatçılarda belə bir xüsusiyyət olur ki, məsələn, yüksək reytinglər olur və reytingi itirməmək üçün hardasa, belə deyirlər, əvvəlcədən hesablamalar apararaq riskə getmirlər, belə deyək, heç-heçə daha tez razı olurlar, hardasa çəkinirlər, amma Vüqarda belə hisslər yox idi. Yəqin elə buna görə də o güclü şahmatçı kimi özünü göstərə bildi. Vüqar riskə gedən şahmatçı idi, amma belə deyək, ağılla riskə gedən bir şahmatçı idi. Heç vaxt əvvəldən hesablanan oyunlara o getməzdi. Yəni mən belə bir keyfiyyətlərlə Vüqarı xatırlayıram. Vüqar çox sakit oyunçu idi. Vüqar oyunu uzadırdı. Vüqarın oyunları çox vaxt oyun sonuna gedirdi. Oyunda mən deməzdim ki, o sakit idi. Oyunda özünü göstərirdi. Necə bir mübariz oyunçu kimi, istedadlı oyunçu kimi o oyunla bilirsiniz, oyunda tamam görürsən ki, çox özünü yığırdı və mübarizəyə həmişə qoşulurdu. Amma Vüqar bütün fiqurlarla gözəl oynayırdı. Bütün fiqurlar, çox qəribədir ki, bütün fiqurlar Vüqarı sevirdi. Yəni ki, Vüqar o qədər bütün fiqurlarla, hər bir fiqurla gözəlliyi yarada bilərdi. Piyadanı versəydi, piyadanın gözəlliyi yaradardı. Yəni ki, o qədər yaxşı oyuncu. Yenə deyirəm, bu qədər qısa zamanda bu qədər böyük nəticələrə nail oldu, bu qədər çətin həyatla. Şahmat 7-ci əsrdən yaranıb. 7-ci əsrdən yaranıb və dünya şahmat turnirləri, belə deyək, 15-ci əsrlərdən var. Oyunlar var, bazada şahmat bazasında oyunlar var. Və son 5 əsrdə deyim, ümumiyyətlə, şahmat tarixində bu qədər 10-a yaxşı şahmatçıya daxil olub, belə bir tez həyatını itirən şahmat tarixində belə bir olmuyor. Vüqar bütün oyunçular kimi ağ fiqurlarla oynamağı daha çox sevirdi. Ağlarla udmaq daha asandır. Qaralar isə daha çox məğlubiyyətə, heç-heçəyə aparır. Komanda yarışlarında isə çox zaman oyunçu yoldaşlarını güzəştə getməyə məcbur olan Vüqar Həşimov qaralarla oynamalı olurdu. Amma yenə də ən sonda komandanı qalibiyyətə aparan həlledici oyunlar da əksər hallarda Vüqarın bəxtinə yazılırdı. Bir də komanda yoldaşları etiraf edirlər ki, Vüqarın çox böyük qəlbi var idi. O şahmatla bağlı bütün sirlərini yoldaşları ilə böyük həvəslə bölüşərdi. Onlardan heç nəyi gizlətməzdi. Əksinə, onları da yarışlara hazırlayar, qalib gəlmələri üçün əlindən gələni edərdi. Bir sözlə kiminsə uğuruna paxıllıq etməzdi. Əksinə, yalnız sevinərdi. Stili də belə idi ki, o taktikada, pozisyon oyunda da o hər şeydə bu çox güclüydü. Çünki mən yanımdadır ki, biz onunla 2006-cı ildə Vüqarın bağında məşğul olanda mən tam 2-3 saatdan sonra dedim, gedək, gəzək, gedək, yox, deyək, yox, məşq olmalı. Və mən onda gördüm ki, doğrudan da mən böyük bir profesionalla, şahmatla baxıram. O, öyle insan idi ki, öyrədirdi. Çünki mən onunla məşğul olanda bir yerdə gördüm ki, çox şahmatı çox sevir və bəlkə də onun köməyi ilə mən də biraz reytingimi qaldırdım o vaxtlar. Şahmatda debüt hissəsində olur yeniliklər, o rəqibi təcrübələndirib üstünü alma meyli olan gedişlər olur. Bununla Vüqar çox rahat bölüşürdü komanda yoldaşına. Elə ola bilərdi ki, Vüqar onlara bir neçə gün sərf eləyərdi ki, onları axtarsın, kompüterlə məsələn, baxsın, tapsın, analiz eləsin. Bunu öz komanda yoldaşına rahat verərdi, hazırlayardı. Yəni, o öz oyundan başqa öz komanda yoldaşlarındır. Məni də hazırlayardı, Şəhriyar da hazırlayıbdır. Yəni, olub elə oyunlar, Fransa maçında məsələn, Şəhriyar çox güclü ideya vermişdi orada, üstünlə almış şəhər. Mənə bir çox ideya vermişdi. Məsələn, qeyd edeyim, biz Vüqarın bir yerdə bir çox maçlarda Ermənistanı məğlub etmişdik. Bir yerdə yəni hazırlaşıb, o kömək edirdi hazırlığa. Bu da çox vacibdir, çünki dünyanın ən güclü şahmatçısı öz komanda yoldaşına kömək eləməsi, hazırlaması sənə daha çox inam verir ki, oyunu oynayasan və qalib gələsin. Şahmatı o qədər sevirdi ki, o 10 saat, 12 saat
şahmatına çalışabilirdi günlerle. Bulgar universal bir şahmatçı. Yani şahmatın her bir hissesinde yani çok güçlüydü. Aslında oyun açılışlarında debüt diğeri oyunun açılışı. Debütler çok güzel. Yani debütler çok istediğine göre. İndiyana kadar yani ki ben düşünürüm ki Bulgar'ın o fikirleri vardı, ideyaları vardı debütten. Aslında ki oynamayıp. Hatta yani ki çok istiyordu. Çok güçlü şahmatçılara karşı galip geldi Bulgar. Hatta Carlsen'e karşı da galip geldi. İndiki dünya şampiyonuna karşı galip geldi. Bulgar doğrudan da öyle bir insandı. Hatta komandada da, komanda çetin vaziyetler olanda da komandaya inandırırdı ki her şey düzelecek ve öyle de olurdu. Təəssüf ki, 2012-ci ilin yanvarında səhhətində yaranan problemlər üzündən şahmat oynamağı dayandıran gənc şahmatçı 10-cu pilləyə geriləyir. Bu illər ərzində beynəlxalq qrasmeisterin son reytingi 2737, maksimal reytingi isə 2761 oldu. Vüqarın o qədər gözəl qəlbi var idi ki, onu təkcə Azərbaycan şahmatında deyil, bütün dünya şahmat aləmində də çox sevərdilər. İstər oyun zamanı rəqibinə olan münasibətində, istərsə də gündəlik həyatda hər bir hərəkəti, davranışı onun mənəvi zənginliyindən, yüksək insani keyfiyyətlərindən, sonsuz mədəniyyətindən xəbər verirdi. Vüqar çox sadə insan idi, yəni Vüqarda ulus xəstəliyi yox idi. Bunu da bir yani qeyd etmək olar ki, Vüqar tamamilə pulsuz, məsələn, özü gedirdi birinci, sonra bizi də cəlb edirdi. Getmişdi məsələn Gəncəyə və digər bəzi rayonlarda uşaqlara seans və məsələn dərs master class deyirlər də keçirdik. Buna görə bu rayonda da bu çox vacib idi ki, belə bir insan, o dünyanın onluğunda olan insan pulsuz şəklində bunu edirdi. Yəni özü gedirdi, öz marağı var idi ki, Azərbaycanda uşaqlara kömək eləsin, şahmatı, yəni populyarlaşdırmağa kömək eləsin. Bilirsiniz, hər bir sahədə var alimlər, məsələn, güclü idmançılar ki, bu keyfiyyətlərinə görə biz onlara hörmət edirik. Amma bundan əlavə daha çox qəlbə yaxın olmağı, daha insana yaxın olmağı səbəb olan digər keyfiyyətlər var ki, bu insani keyfiyyətlərdir ki, Vüqarda bu keyfiyyətlər daha çox özünü biruzə verirdi. Onun səmimiliyi, belə deyək, mən yenə deyirəm, onun mərdliyi və xüsusən də vətənpərvərliyi. Vüqar doğrudan da Azərbaycan insanını, Azərbaycan gəncini sözün əsl mənasında layiq ilə təmsil edən bir insan idi, bir Vüqarımız idi, belə deyək. Vüqarın çox gözəl yumor hissi var idi. Hər zaman çöhrəsindən təbəssüm əksik olmayan bu insan bütün əzabların, ağrıların üzünə dik baxmağı bacardı. Tanrının ona bəxş etdiyi hər bir şeyi, həyatda çoxlarının qazana bilməyəcəkləri uğurları da, çoxlarının dözə bilməyəcəyi fiziki ağrıları da eyni şükranlıqla qarşıladı. Hər zaman Tanrısına şükr edib, sağ ol ki Allahım, mənə belə gözəl həyat bəxş etdin, dedi. Biz keçirdik Vüqarı əsirləşdirmək mümkündür. Yəni Vüqarla danışırdım, Vüqara nəsə bir söz desən, öz sözlərini gülərək baş salır. Onun bir xarakterini deyim sizə ki, bu insan udanda sevinmirdi ki, rəqibi keçirdi ki, udmuşam onsuz da rəqibimə qarşı hörmətsizlik olmasın, göstərmirdi öz sevincini. Udzanda isə əksinə gülürdü və göstərirdi ki, rəqibinə ki, yəni təbrik edirəm. Yəni ki, rəqibinə tam yəni sayğı duyaraq, yəni bir göstərmək istəyirdi ki, yəni mən necə deyim, əhvalım o qədər də yəni çorlanma, o qədər. Yəni onu bir təbrik mənasında da. Yəni o çox bir çox qeyri-adi. Yəni ki, olur şahmatçılar ki, udzurlar, onu hissənlər, dağıdırlar. Bunu hissənlər təbrik eləmirlər, rəqibi çıxıb gedirlər. O şahmatçılar var, şahmatçılar var. O şahmatçılar heç kim yəni olur tarixdə şahmatçı və hörmət olunmur. Amma Vüqar Əşkisində bugünkü gündə çox şahmatçılar onu yad edəndə ilk növbədə mən oxudum bütün şahmatçıların yazdıqlarını. İlk növbədə gülərüz, dost, yəni şahmatçılarla dostluq edən. Yəni, olurdu ki, oyunu ucurdu, ucuzluq oyuncu ilə həmin axşam gəlib bir yerdə yemək yiyib söhbət edirdi, danışırdı, oyunu izah edirdi. Sərsin çox gözəl, yaxşı münasibətdə, zarafatlarından qalmazdı. Ən vacib Vüqar üçün insan təmiz olsun, səmimi olsun, yalan olmasın. O insanları yaxşı tanıya bilir. Yəni ki, əgər insanla tutmadısa, onun artıq başa düşür ki, münasibət qurmaq olmaz. Öz yaşına baxmayaraq, öz yaşından qat-qat yəni, düşüncələri də, yəni, həyata baxışı da qabaq idi. Yəni. Təkcə biz yox, təkcə Azərbaycan yox.
dünya şahmatçıları, o tanınmış, o öndə gedən şahmatçılar hamısı Vüqara çox böyük hörmətlə yanaşırdılar. Yəni bu hörməti Vüqar özü qazanmışdı. Öz davranışı ilə, öz bacarığı ilə, öz istedadı ilə. Практически все, кого я встречал, практически все, в общем-то, с кем мы пересекались. Dünya şahmat aləmində hər kəs Vüqara xüsusi rəğbət hissi ilə yanaşırdı. Ona görə ki, Vüqar bütün intriqalardan uzaq durardı. O dünyaya nikbin nəzərlərlə baxardı. Xəstəliklə apardığı mübarizələr ona problemlərə, konfliktlərə sakit yanaşmağı öyrətmişdi. O həyata sağlam baxışlarla baxırdı. Buna görə də onu çox dəyərləndirirdilər. Ну и за это его ценили. Bəlkə də bu gənc ömrünün hələ qısa olacağını hər kəsdən əvvəl bilirdi. Ona görə də hər gününü sonuncu günü kimi yaşamağı bacardı. Bir də Vüqarın böyüklüyü, müdrikliyi onda idi ki, onun yaşadığı ağrılar, qarşılaşdığı haqsızlıqlar onun insanlara, həyata olan sevgisini zərrə qədər də azaltmadı. Bir söz deyim sizə ki, o tək şahmatçı deyildi. Vüqar gözəl şeylər də yazardı. Vüqar özü sevərdi, yəni ki, ümumiyyətlə incəsənətə, ədəbiyyata, dünya elminə, hər bir şey fikir verirdi. Vüqar elə belə tək sırf şahmatçı kimi deyildi. Yəni, Vüqarla bizim ümumiyyətlə həyat oxşarlıqlarımız çox idi. Həyatdan danışanda bizim o qədər, yəni saatlarla danışırdıq, söhbət qutarmırdı. O insan kimi qızlı insan idi. Yəni, yedirəm, o qeyri-adi insan idi. O, qeyri-adi olduğu üçün onu başa... O özündən danışmağa bilsiz, o çox insanlar var ki, özünün həyatda nəsə bir şeyin ayrımında özündən çox şey danışır. Amma o insan özündən çox şey danışmırdı. O insan ümumi maraq nöqtəsi olan hadisələrdən danışmağı sevirdi. Vüqar hamı üçün bir insan kimi çox maraqlı idi. Çox ağıllı bir insan idi və həyatda yəni ki, hər bir söz açardınız, o söhbətdən söhbət davam edəcəkdi. Həşimov çox böyük dünya görüşə malik idi. O futbolu çox sevirdi. Şahmatda olan əsas rəngləri, ağ və qaranı öz geyim üslubuna qatan Juventus klubunun fanatı idi. Həyatda gözəl olan hər şeydən zövq almağı bacarırdı. Gözəl musiqini, mütaliəni sevirdi. Futbol da oynardıq, stol üstü, tenis də oynardıq, bir yerdə kinoya, yəni sinemalara gedərdik. Komediya janrı sevirdi və Jackie Chan ilə Johnny Depp-i çox sevirdi. Hədsiz dərəcədə zəkalı olan gənc Vüqarın dəfələrlə nə, harada, nə zaman oyunlarına qonaq qismində dəvət edilməsi də təsadüfü deyildi. O həm verdiyi maraqlı və ağıllı suallarla, həm də öz nikbin enerjisi ilə oyuna rəng qatırdı. Qəlbi ən incə duyğularla doluydu Vüqarın. O həyatda sevməyi də, sevilməyi də bacarırdı. Vüqar haqqında onu sevən bir qadının, Elizabetin çox maraqlı fikirləri var. O yazır: Vüqar mənim nə zamansa qarşılaşdığım ən gözəl insanlardan biridir. Resiziv diaqnozunun qoyulması və baş beyində bədxasəli şişin aşkarlanmasından bir neçə həftə əvvəl o çoxdankı arzusunu yerinə yetirdi. Fortepianoda ifa etməyə öyrəndi. Bir neçə dəfə mənim üçün River Flows in You pyesini ifa etmişdi. Sevdiyim şəxsin təhlükəli diaqnozu barədə öyrənəndən sonra sevincim kədərə çevrildi. Yalnız onun döyüş ruhu və nikbinliyi mənə dəstək olurdu. Mən Almaniyadakı xəstəxanaya getməli olduğumuz günü yaxşı xatırlayıram. Vüqar gülümsəyirdi. Bir neçə gün intensiv terapiyadan sonra palataya qayıtdıqda Vüqar yenə də gülümsəyirdi. Vüqarın bir insan kimi mahiyyətini məhz belə təsəvvür etmək olar. Yumor, həyat gücü, açıqlıq. 2011 dekabrın axırı Vüqarla biz bir yerdə turnirdə idik. Çində. Və biz valla o qədər gözəl, yəni həm şahmat oynayıb, həm çox gözəl istirahət edib və danışırdıq çox gözəl planlardan. Biz hətta o anda bilmirdik ki, necə olacaq, nə olacaq. Yəni ki, sadəcə 2011-də biz dekabrın oynadıq bir yerdə, o yanvar ayında Hollandiya turnirində oynadı və çox uğursuz çıxış elədi. Və o uğursuz çıxışdan sonra artıq Vüqarın əlbəttə yaxınları, ailə üzvləri hamısı şübhələnməyə başladı ki, Vüqar belə pis oynaya bilməz. Və belə bir pis nəticədən sonra Vüqarı müalicəyəndə, həqiqətən müayinədən keçirəndə başa düşdülər ki, Vüqarda bəzi problemlər artıq tam ciddi bir problemlər aşkarlanmağa başladı. Yoxsa ona qədər heç özləri yəni ki, inanmazdılar ki, heç vaxt Vüqar yəni belə bir pis, məsələn Vüqar o turnirdə o çox pis oynamışdı və öz səviyyəsini çox-çox aşağı oynamışdı. Oyun səviyyəsi də çox-çox aşağı idi. Nəticə çox-çox aşağı idi. Və o nəticədən sonra artıq başa düşüldü ki, nəsə burada qeyri-adi idi. Çox təəssüf ki, biz Vüqarı çox tez, gənc yaşında, cəmi 27 yaşında itirdik.
Biz ondan xoş xəbəri, dünya tacının Azərbaycana gətirməsini gözləyirdik. Amma çox heyf ki, ömür vəfa etmədi. Vaxtsız ölüm Vüqara bu fürsəti vermədi. Mən həmişə arzulayırdım ki, Vüqar haqqında Azərbaycana şahmat tacını gətirən bir gəncimiz, şahmatçımız kimi danışacağım. Çünki mən buna inanırdım. Bu səhhətində olan problemlər olmasa biz buna nail də olacaqdı. Çünki bunun üçün bütün keyfiyyətlər Vüqarda var idi. Ona görə də əlbəttə ki, çox böyük təəssüf hissi bugün keçiririk. Respublika Şahmat Mərkəzinə Vüqar Həşimovla son görüşə minlərlə insan gəlmişdi. Bu da xalqın görkəmli Azərbaycan şahmatçısı, şahmat üzrə 3 qat Azərbaycan çempionu, beynəlxalq qrasmeyster Vüqar Həşimova olan sonsuz sevgisinin təzahürü idi. Gənc bir yaşda belə böyük sevgini qazanmaq hər kəsə nəsib olmur. Həmin günlər dünyanın hər yerində keçirilən şahmat yarışlarına, hətta digər idman turnirlərinə Vüqarı bir dəqiqəlik sükutla yad edərək başladılar. Çoxlu məktublar almışıq, çoxlu dünyanın hər bir, elə federasiya yoxdur ki, Vüqar barədə xoş sözlər deyib başsağlığı verməsin. Federasiyada olan bütün bu məktublar, dünya çempionu Karlsson, dünyanın güclü şahmatçıları, Nakamura'dır, Karyakin'dir. Bunların hamısı çox böyük kədər hissi ilə Vüqarın aramızdan getməsini öz məktublarında yazırlar. Onun şahmatda qoyduğu iz bu daim olacaqdır. Çünki Vüqarın elə oyunları var ki, ondan 100 il keçən, 100 ildən sonra da o oyunlardan öyrənəcəklər. Vüqarı azdan xalq itirdi, amma mən daha çox demək istəyirəm, bütün dünya şahmatı. Bütün dünya şahmat sevərlər, bunun isə sayı hesabı yoxdur. Bunun neçə 100 milyon şahmat sevər var dünyada. Dünya statistikasına görə 600 milyon şahmat oynayan var. Və şahmat oynayan çox insanların da Vüqara sevgisi, Vüqara qarşı, Vüqarın oyunlarına qarşı çox böyük hissiyyəti var. Dünya şahmatı belə insanları çox az görür və belə insanları belə tez itirməyi çox acıdır. Mən yadımdadır o hadisəni eşitəndə tamam tanımayan adamlar, yəni özüm şahid oldum, bir-birinə baş sağlığı verirdilər. Yəni bu hamısı, görürsünüz, o insanlar heç onu görməyiblər, heç yaxından münasibətdə də olmayıblar. Amma deməli, bu hissləri, bu keyfiyyətləri insanlar hamısı anlayırdılar, başa düşürdülər. Ona görə də Vüqarı çox sevirdilər, çox hörmət edirdilər ona. Vüqarın son gedişini hər kəs böyük kədər və təəssüf hissi ilə qarşıladı. Dünyanın hər yerindən Azərbaycana başsağlığı teleqramlar gəldi. Dünyanın ən nüfuzlu nəşrlərindən biri olan New York Times da dünyanın tanınmış şahmatçısı olan Vüqar Həşimovun həyatdan vaxtsız və çox erkən gedişinə biganə qala bilmədi. Böyük itkidir, çox istedadlı və ən əsas çox bir gənc idmançı dünya şahmatçıların, ən yaxşı şahmatçılardan biri bugünləri bizlə daha yoxdur. Amma mən belə düşünürəm ki, onun ruhu bizləndir. Biz belə düşünürəm ki, idmançılar onu həmişə yada salacaqlar. Onun onu oynadığı partiyalar böyük maraqla izlənəcək, təzədən təhlil olunacaq, baxılacaq. Vüqar va mnogom pomagal igrokam sbornoy. Vüqar hər zaman komandaya öz ideyaları ilə kömək edərdi. Onun ideyaları isə tükənmirdi. O tək özü üçün deyil, həm də komanda yoldaşlarının oynadığı hər bir partiyaya, hər bir yarışa professional şəkildə yanaşırdı. O hər zaman deyirdi, niyə də bizim birinci yeri qazanmağa şansımız olmasın? Əksinə, bizim birinciliyi əldə etmək üçün əla imkanlarımız var. Onun optimizmi komandanın hər bir üzvündə özünə güvən hissini artırırdı. Biz hamımız inanırdı ki, o yenidən komandaya qayıdacaq. Çünki artıq mətbuatda onun yenidən böyük şahmata qayıdacağı haqqında məlumatlar gedirdi. Onun yoxluğu dünya şahmatı üçün, Azərbaycan üçün, dostları, ailəsi, komanda yoldaşları üçün çox ağır itkidir. Bu ağrı, bu acı heç zaman bizim qəlblərimizdən, həyatdaşlarımızdan silinməyəcək. В принципе, никогда, наверное, не пройдёт, и всегда он будет в наших сердцах, в нашей памяти. Bu vida sosial şəbəkələrdə başsağlığı və şərhlər selinə səbəb oldu. Dünyanın ən yüksək reytingli şahmatçılarından olan Hikaru Nakamura yazır. Çox yaradıcı və istedadlı oyunçu idi. Onun oyunları heç vaxt unudulmayacaq. Baxanda asan gəlsə də çox mürəkkəb oyundu. Yəni, yaxşı şahmat oynamaq üçün, qrasmeyster kimi oynamaq üçün
çox mühüm keyfiyyətlər orada vacibdir ki, o şahmatdakı belə deyək fiqurları idarə eləmək üçün bu keyfiyyətlər vacibdir ki, o yüksək keyfiyyətlər Vüqarda var idi və o fiqurları çox gözəl idarə eləyə bilirdi. Vüqar şahmatda doğrudan da şah idi. Azərbaycanın istedadlı zəkası və mərd oğlu Vüqar Həşimov bütün ömrünü şahmat üçün və vətən üçün yaşadı. Mən azərbaycanlıyam və həmişə Azərbaycan xalqına görə oynamışam, deyən Vüqarın adı şahmat tarixinə qızıl hərflərlə yazıldı. Çektik bir zaman hayat.